Bakının Səbail rayonunda dava zamanı iki nəfər ağır xəsarət alıb. APA TV-nin məlumatına görə hadisə Nizami küçəsində yerləşən Fəvvarələr meydanında qeydə alınıb. Belə ki, 2003-cü il təvəllüdlü Qurbanlı Oqtay Şahinoğlu və onun iş yoldaşı 2002-ci il təvəllüdlü Cümiyev Turqut Tofiqoğlu dava zamanı bıçaqlanıb. Hadisə onların işlədikləri restorandan çıxıb evə gedərkən baş verib. Hər iki şəxsin ofisiant işlədiyi bildirilir. Xəsarət alan şəxslər kliniki tibbi mərkəzə yerləşdirilib. Fakt üzrə Səbail rayon polis idarəsinin əməkdaşları araşdırma işlərinə başlayıb. Hadisə ilə bağlı kliniki tibbi mərkəzin mətbuat katibi Ruzbeh Məmməd Qafqaz İnfoya bildirib ki, hər iki şəxsin vəziyyəti orta ağırdır. Səbail rayonunda baş vermiş hadisə zamanı xəsarət alan hər iki şəxs kliniki tibbi mərkəzə hospitalizasiya edilib. Onların vəziyyəti orta ağır qiymətləndirilir. Hazırda həmin şəxslərin müalicəsi reanimasiya şöbəsində davam etdirilir.